لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Xüsusi insanların rolu və daha üç tarixi nümunə. Baxın, hansı tərəfdən hərəkət eləyiriksə, xüsusi insanları görürük. Xüsusi insanların vaxtlı qərarı, xüsusi insanların vaxtlı seçimi, xüsusi insanların lazımi anda dünyadan keçməsi, xüsusi insanların lazımi anlarda Allah üçün hərəkəti, tarixi və dəyərləri xilas eləyib qoruyan bunlardır. Lazım olan anda lazım olan hərəkəti görmək lazımdır. Əgər geciksəniz və vaxt ötsə, daha faydası yoxdur. Əl-Cəzairdə İslam cəbhəsi seçkiləri udmuşdu. Lakin Amerikanın və digərlərinin təhriki ilə hərbi hökumət iş başına gəldi. Hərbi hökumətin formalaşdığı birinci gün onun gücü yox idi. Əgər həmin gün və hərbi hökumətin ilk saatlarında mən onlara xəbər də göndərmişdim. İslam cəbhəsinin məsul şəxsləri xalqı küçələrə çıxara bilsəydilər, hərbi qüvvə heç bir iş görə bilməyəcəkdi. Məhv olacaqdı. Və bugün Əl-Cəzairdə İslam hökumətinin iş başında olması ilə nəticələnəcəkdi. Lakin addım atmadılar. Öz zamanında qərar verməliydilər. Amma vermədilər. Bəziləri qorxdu, bəziləri zəiflik göstərdi, bəziləri işi pozdu, bəziləri də rəislik üstündə çəkişməyə başladılar. 1979-cu il fevral ayının 7-sində axşamüstü Tehranda hərbi hakimiyyət elan olundu. İmam xalqa buyurdu ki, küçələrə çıxın. Əgər imam həmin anda belə bir qərar verməsəydi, bugün Məhəmməd Rıza bu məmləkətdə iş başında idi. Yəni, əgər hərbi hökumətlə meydana çıxsaydılar və xalq öz evlərində qalsaydı, əvvəl imamı və Rifah mədrəsəsinin sakinlərini, sonra digər bölgələrin əhalisini qətliam edəcəkdilər. Tehranda 500 min nəfəri öldürəcəkdilər və məsələ bitəcəkdi. Necə ki, İndoneziyada 1 milyon nəfəri öldürdülər və bitdi. Bugün də həmin cənab iş başındadır və çox hörmətli bir şəxsiyyətdir. Sanki heç nə baş verməyib. Amma imam lazım olan anda lazım olan qərarı verdi. Əgər xüsusi insanlar qrupu təyin etdikləri işi zamanında və vaxt itirmədən yerinə yetirsələr, tarix qurulacaq və daha Hüseyn İbni Əlilər Kərbəlalara çəkilməyəcəklər. Əgər xüsusi insanlar pis anlasalar, gec anlasalar, bir-birləri ilə ixtilafa geçsələr, tarixdəki Kərbəlalar təkrar olunacaq. Əfqanlara baxın. İş başındakılar bacarıqlı insanlar idilər. Lakin xüsusi insanlar təbəqəsi dəstəkləmədi. Biri dedi ki, bugün bizim işimiz var. Biri dedi ki, daha müharibə bitdi. Bizdən əl çəkin. Qoyun işimizin ardınca gedək. Ticarətimizlə məşğul olaq. Bir neçə il hamı ot ələf topladı. Lakin biz cəbhələrdə gəzdik. Bu cəbhədən o cəbhəyə getdik. Bəzən qərb, bəzən cənub, bəzən şimal daha bəsdir. Bəli, əgər belə etsələr, tarixdə həmin Kərbəlalar təkrar olunacaq.